14 nəfər hər birimizin həlak olması həddən artıq ağır bir hiss yaradıb məndə. Biri var, birisi də bundan da qalıb 44 günlük müharibədə biz 3000-dən artıq şəhid vermişik. Amma o şəhidləri verərkən bilirdik ki, hər bir şəhid qanı Azərbaycan ərazilərinin böyük bir hissəsinə düşmənlərin təmizlənməsinə sərf olundu və yaxud da ən azı bu torpaqlar geri qaytarıldı. Təsəllimiz vardı. Burada heç bir təsəlli yoxdur. Cəmiyyətdə bu qaza ilə bağlı ikili fikir var. Bir qrup belə hesab edir ki, bu bir təxribatdır. Bir qrup belə hesab edir ki, səhlənkarlıqdır. Hakimiyyət orqanları tələm-tənəsib bu hadisənin təxribat olmasını bəyan edirlər. Amma çox maraqlıdır ki, ayıq qazalarda qara qutu oxunmayana qədər, oradakı məlumat deşifrə olunmayana qədər dəqiq bir bilgi vermək mümkün deyil. Amma nədənsə bəzi dairələr belə hesab edir ki, burada təxribatın bütün formalarını inkar eləmək lazımdır. Bu elə bir texniki və burada üç ehtimal hesab edir. Hava şəraiti, texniki nasazlıq və pilotların sərişrəsizliyi. Bunun özü də göstərir ki, hətta bunun təxribat olmadığı deyən tərəfin özünün dəlilində qəza ilə bağlı hər hansı bir konkret fakt yoxdur. Yəni, bu hava şəraiti ilə bağlıdırmı, bu tutaq ki, pilotların sərişrəsizliyi ilə bağlıdırmı? Və yaxud da çox maraqlıdır ki, bu da bir çox təsadüflər var, bu təsadüflər də düşündürücüdür. Vaxtı ilə 20 noyabr 1991-ci ildə eyni ilə 27 nəfərə yaxın adam bir vertolyotda qəzaya uğradı. Tofiq İsmailov, o akademik Tofiq İsmailov və digər 4 Azərbaycan görkəmli adamları o vaxt onlar Ermənistan-Azərbaycan arasında sülh danışıqlarını həyata keçirmək üçün iki tərəfli danışıqlarımızı uçuş eləmişdilər. Və onlar da demək olar ki, məlumatlı şeydir. Bugünə qədər də həmin vertolyotun kim vurdu, necə oldu, bu heç bir məlumat yoxdur. Eyni ilə baxın, eyni ayda, noyabr ayında, 2021-ci ildə üstündən 91, bu da 2021, üstündən 20 il keçib, eyni vertolyot qazası. Və qara eyni heybət, qara kəndin davamıdır deyirlər. Bəli. Bu bir təsadüf ola bilər. Amma bir başqa təsadüf də var bu vertolyotdan. 44 günlük müharibədə qeyri-adədə müstəsna xidmətləri olmuş. Ermənistanın hava hücumundan müdafiə qüvvəti aparatları, hansı ki Rusiya tərəfindən S-300-lərin məhv edilməsinin ideya rəhbəri və bilavasitə onu həyata keçirən Murad Məmmədli bunların içərisində olub təsadüfə. Bu da bir təsadüf güya sayılır orada. Yəni, millətimiz qarşısında müstəsna xidməti olan bir adamdır. Və digər təsadüfləri də biz araşdırsaq, görəcək, burada çoxlu güya təsadüflər var. Əvvəl onu deyim ki, qara qutu oxunmuyordu, deşifrə olmuyordu. Bundan da qabaq Azərbaycanda bir təyyarəmiz vuruldu, yadınızda Qabir Hüseyinin kürəkəni o vaxt da dedilər, quş dəydi buna, gəh dedilər, nə bilim, nə oldu. Amma həmin hadisənin arxasında böyük bir təxribat olduğunu bütün cəmiyyətdə fikir bir mənalı təxribatdır, vurdular. Çünki gecə vaxtı quşlar uçmur, o hündürlükdə quşlar uçmur, qırıcı təyyarə tutaq ki, xüsusi bir qabiliyyətə malik bir təyyarədir və s. və s. və heç onun da qara qutusundan hansı məlumat çıxdı, necə çıxdı, cəmiyyətdə heç bir məlumat verilməndi. Burada qəzadan xeyli müddət sonra Azərbaycan hökumətinin rəsmi bəyanat verilməsi də çox şübhə doğurur. Əgər doğrudan da hakimiyyətində dəqiq faktlar varsa, ən azı bu təlimə gedib, müşahidə olunursa, bu vertolyotun uçuş xətti və s. dərhal məlumat verilə bilərdi ki, bu bir texniki qəza olubdur, belə olubdur, belə olubdur. Amma bilirsiniz, başqa ölkələr bizə başsağlığı verəndən sonra Azərbaycan hökuməti rəsmi şəkildə bəyanat verdi ki, bəs belə bir hadisə olubdur. Bu da bir şübhə yaradır. Yəni, mən demirəm ki, bu elə 100% təxribatdır. Amma nəzərə alsaq ki, Soçi görüşündən dərhal sonra bu hadisə baş verir. Türkmənistan görüşündən, Aşqabad görüşündən dərhal sonra baş verir. Eləcə də Türkiyə, Azərbaycan, Azərbaycan, Pakistan və s. yüksək səviyyət danışıqlar gedib Soçi görüşündən sonra, hansı ki Aşqabad görüşü, Soçi görüşünü xeyləm kölgədə qoyub, həm dünya ictimaiyyəti, həm ölkə ictimaiyyəti. Bu da bir şübhə üçün bir yerdir ki, ola bilərmi ki, bu Aşqabad görüşünün intiqamı alınsın, cavabı alınsın? Əvvəla tutaq ki, doğrudan da burada təxribat yoxdur. Bir dəqiqəliyə belə düşünə təxribat yoxdur. Dediyim kimi, qara qutu oxunmayana qədər heç kəs deyə bilməz ki, bu hadisə necə olur.
güclü hava şəraitindən, pis, əlverişsiz hava şəraitindən, bəs bu Müdafiə Nazirliyinin, bilirsiniz də bir gün qabaqsadan, bəzən bir ay qabaqsadan hava şəraitindən bağlı dəqiq bilgilər verilir. Yəni bir gün öncə də xəbərdarlıq verilmişdi ekologiya. Yaxşı, əgər doğrudan da belə bir ağır hava şəraiti, əlverişsiz hava şəraiti olsa, nəyə görə bu uçuşa icazə verilir? Halbuki aviasiyada ümumiyyətlə əlverişsiz hava şəraitində bütün uçuşlar dayanır. İki, bu qədər zabitin, yüksək rütbəli zabitin bir vertolyotda uçması nə deməkdir? O belə bir məhsus olur, ağıllı ki, malını bir gəmiyə yükləməz. Ən azı düşünülə bilər ki, texniki bir qəza ola bilər. Ən azı bunları müxtəlif vertolyotlarda da göndərmək. Ən azı itki sayını hesablamaq lazım idi. Bəli, yəni bu adamlar demək olar ki, hamısı yüksək rütbəli zabitlərdir, polkovnik, podpolkovnik, mayor və s. və s. Və burada doğrudan da hava, əlverişsiz hava şəraitini nəzərə almadan bu uçuşa icazə verən, göstərir ki, adamın hamısı məsuliyyət daşımalıdır. Baxaq görək, doğrudan Azərbaycanda məsuliyyət daşıyan adam tapılacaq, ümumiyyətlə. Cəzalanacaqlar mı? Bəli, verən... ikinci versiya budur ki, güya burada ola bilsin ki, şeylərin sərişdirəsidir, amma bunun sürücüsü patpokovnikdir özü. Yəni, bu, yəni böyük bir təcrübəsi olan adamdır. Füzuli Cavada elə Dövlət Sərhəd Xidmətinin rəisi üçün bu evdə özü etiraf elədi bəli. Ki, o peşəkardır, sərişləri pilotdur. Yəni nə qədər ağır orada tutaq ki, hava şəraiti olsa belə, o pilotların təcrübəsi imkan verərdi ki, onu idarə eləsinlər. Üçüncü məsələ vertolyotun texniki nasazlığından söhbət gedir ki, ola bilsin ki, vertolyotun özü nasaz, texniki nasazlığı olub. Mən bura gəlməmişdən qabaq mətbuatı izlədim. İndiyə qədər bu seriyadan olan vertolyotların 8-ə yaxın qəzası olub dünyanın müxtəlif ölkələrində. Yəni biri də Azərbaycanda olub. Biri də Azərbaycanda olub. Bax, ikincidir sayca. Bu ikincidir. Və bu, tutaq ki, vertolyot həqiqətən də texniki nasaz olubsa, onda bunu uçuşu hazırlayan adamlar məsuliyyətə cəlb olunmalıdır. Və burada digər bir məsələ hakimiyyətin bu hadisəyə verdiyi qiymətdir. Baxın, 14 nəfər yüksək rütbəli zabit hələk olub. Ölkədə matəm elan olunmur. Yəni, nə qədər insan ölməlidir ki, matəm elan olunsun. Özdə bunlar bizim hərbiçilərimizdir. Hər birinin yetişməsində, hər birinin bu boyu başa gəlib çatıb, bu vəzifəyə çatmasında milyonlarla vəsait sərf olunur, milyonlarla insan əməyi sərf olunur və bunların hər biri düşmən qabağında nəhəng bir xidmətləri göstərə biləcək və göstərmiş adamlardır. Yəni bu adamları bu cürə televizorda çal-çağırdı, elə bir Azərbaycanda heç belə bir ağır bir nəticə olmuyor. Bu da onu göstərir ki, Azərbaycanda ümumiyyətlə insanın dəyəri yoxdur. Hakimiyyət üçün insanın heç bir dəyəri yoxdur. Ona görə də nə qədər adam ölür ölsün, tək ki, iki dənə qoyun ölməsin, bir dənə keçi ölməsin. İnsan nə qədər ölür ölsün, bunun üçün lazım deyil, narahat olmaq və s. və s. Halbuki, bu hadisədən dərhal sonra ölkədə elə bir ciddi hərəkətlilik olmalıydı ki, hiss edəsin ki, doğrudan da ölkədə bu cür ağır bir faciə baş verir və buna görə də kimlərinizsə o Stalin dövründə deyildiyi kimi kimlərinizsə kəlləsi gedəcək. Fərqi yoxdur. Səylənkarlıq olsa, səylənkarlığa görə hamı cəzalanacaq. Cəzalanan adamlar olmalıdır, cinayətkarlar olmalıdır. Texniki nasazlığa görəsə yenə də, təxribatsa yenə də. İndi siyasi motivlərlə biz bilirik də bəzən hətta təxribatlar olanda da dövlətlər bəzən göz ardıyılığı ilə belə şey, güya ki, belə bir şey olmuyor. Amma indi əgər istintak bunun doğrudan da texniki nasazlığına və ya da şeylə, əgər səylənkarlığına bağlı olduğunu deyirsə, onda bu istiqamda çox ciddi addımlar atılmalıdır. Araşdırılmalıdır ki, nəyə görə, kim icazə verir? Bunun özü təxribat budur da. Əlverişsiz uçuş, hava şəraitində uçuşa icazə vermək nə deməkdir? Təxribat deyil bu. Məsələn, Naxçıvanda dünən bir bazı havada külək vardı, Naxçıvana gedən təyyarə geri qayıtdı. Və yaxud da ildırım çıxanda mütəmadi geri qayıtdı. Dünyanın hər yerində belədir. Yəni, hər hansı bir təhlükə varsa, dərhal uçuşlar dayandırılır. Yaxşı, qabaqcadan sənə məlumdur ki, əlverişsiz hava şəraiti var, özdə güclü külək olacaq və s. və s. Bu vertolyotun texnik xarakteristikasını bilirsən. Nəyə görə bu şey icazə vermişsən? Və nəyə görə bu qədər adam həmin vertolyota minib eyni zamanda? Hansı təlimlərdən söhbət gedir? Digər bir təsadüf yadımda da düşmüşsən deyim, bu Xızı məsələsi, hadisənin olduğu yer. Biz 44 günlük müharibədə ermənilərin attığı raketlərin bəziləri Xızıya düşmüşdür. Yəni, faktiki olaraq Xızı ateş altında olan bir ərazi olubdur 44 günlük müharibədə. Bu da bir təsadüf hesab edilə bilər. Amma baxın,
3 tane damarda təsadüf var. Birinci vertolyotun vırıldığı dövrünə, vaxtla, indiki vertolyotun noyabr ayı üst-üstə düşür. Təsadüfən 44 günlük müharibədə qeyri-adi dərəcədə şücaət göstərmiş və Rusiyanın o silahlarının məhv edilməsində xüsur olmuş zabitimiz orada hələk olur. Və bu hadisədə təsadüfən Xızıda olur, hansı ki erməni raketlərin düşdüyü ərazidə. Və bu təsadüfləri də istədiyiniz qədər atılmaq. Ona görə də mən belə hesab edirəm ki, bu məsələ çox ciddi şəkildə araşdırılmalıdır. Biz zaten Azərbaycan istintaq orqanlarının necə istintaq apardığını, necə həqiqəti üzə çıxarma təcrübəsini yaxşı bələdik. Biz bilirik ki, demək olar ki, ən aşağı peşəkarlıqla keyfiyyətsiz istintaq işləri aparılır və istənilən sifarişlə də istənilən işin üstünün ötbası deyilir. Ona görə də ictimaiyyət bu məsələnin üzərində çox ciddi dayanmalıdır. Bu da söhbət, yenə deyirəm, hətta bu adi vətəndaş belə burada şəhid olubsa, yenə də bu bizim üçün böyük bir ikidir. Amma söhbət burada hərbiçilərdən gedir. Bizi qoruyan, öz canını qurban verib minlərlə insanın həyatını xilas edən adamlardan gedir. Baxın, orada o Murad Məmmətli var, hansı ki o müharibədə S-300-lərin yerinin müəyyən edilib, məhv edilməsi ideyasını verən və ona hərəkət edən bir adam. Məsələn, bu adamın orada olması və əlaq olması belə bir şübhə yaratmırmı ki, ora bizim doğrudan da elə qisas alıblar onu öldürmək üçün, onun 44 günü müharibədə göstərdiyi xidmətlərinə görə.